Hara dağırma? Hak? Siz hara gelirsin? Ahmet diye. Ha, başı xarabdı. Ahmet ne de? Ben avtobüs evlağa gitmeyeyim. Yok. Ha, git bir yazın da. Ne yazak? Canına zar yaz. Yaz ora ki bu avtobüs yevlağa gitmir da. Ala yazmışıq da. Ne? Az neft, Fəhlə prospekti, Əhməddi. 244 açanla yevlağa gedirik. Mən nə bilim ha. Bəlkə sən Əhməddidən fırlanıp yevlağa gedəcəksən. Mən Nostradamusa da. Ha? Diləndə səsini çıxardı. Ha, sənin xəbərin var. Mənim 50 binlik konturum gedib. Bütün yevlağa ayaq üstə... Bərəkətdən qurban olub, yevlaq ayaq üstə məni gözləyirik. Sənin Allahın verdi ki, mənim bu nəsr eləm yaxşıdır. Aç qapını. Aç, aç. Aç, səpürə yaxlayacaq çarpı. Aç, aç, qapıda durmaqla zətləmə. Sizdə nə vaxta kimi gözünüzü döyəsiz, bax, belə də olarsın. Sağ, min başda cəhənnəm ol. Özün cəhənnəm ol. Çıxar, gidin.